Salam çatdı qardaşlar. Deməli 12-si fevral 2021-ci il Qədir qardaşımızla mən də İlham doktoram Abadxerin dərəsindəki turşudan içmək üçün ora getmişdik. Çox təəssüf uçur yoxdur ta, yəni batıb qarşı çaya yoxdur, çevirmədik. Oradan da elə nəfədim, fikirlərimiz qarışdı. Say, bax, orada ləzgi gəlsin. Bax, o da düzdə düz durduğumuz ləzgi gəlsin. O ləzgi gəlsin də solunda üstdə, orada bir kaha var, bilinməz kaha deyilir. Dik yol yerlərə köhnəmin kətlər bilir. Səhbularla üzbəyiz, daşdan çıxan turşu var. Bəzilərimiz turşu deyirdik, bəzilərimiz ona fosforusu. Məsələn, mən fosforusu deyirdim. Daşın içindən çıxır, ağab, paldağacının altından, o da uçub. Yoxdur. Təbiət sanki belə şərəfsizlərə qarşı üsyan eləyir. O da turşudur, görürsünüz. Turşudur. Şərəfsizlərin əməlləri, ağaçlar kəsilir. Ağaçlar kəsilir. Burada kaha. O vaxtı bir çəkilişimiz vardı ki, at, göy at vardı. Burada səmək, cümdürgəm cümdürgəm at idi. Buralara da əvvəlcə Əhmətlidən xanış işlədiyinə görə bu kahalara xanış işini kəsilirdilər. Sonradan haradasa 85-86-cı illərdə oldu, bəlkə də biraz öncə səmək işini kahalar deyirdilər. Səmənin stalavası da deyirdilər. Bu da oraları çəkilifdir. Qərdir qardaşımızdır. Çəkilişlər buradan olduğuna görə çəkiliş eləmirəm. Çox belə, nə bilim. Tursun quru vəziyyətdə girdik. Laf qanımız qaraldı. Yəni tursu da ermənilərə qarşı üsyan edir. Yəni biləsiniz. Üsyan edir. Baxsalarda pırt-pırt qulaqda üsyan edir. Yəni onu qəsdən basdırır. Sonra